Sizin neçə dənə geri hökmə təşkilatınız var ki, bu günləri beynəlxalq müstəvidə ermənilərin qarşısında direniş göstərsin? Axı biz bunu, bu milyonları, bəs illər bu milyonlar hara xərclənir? Məni narahat edən ölkənin bugünkü vəziyyətində QHT sektorunun acınacaqlı vəziyyətdə olmasıdır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı İctimai Siyasi Proseslər Beynəlxalq Araşdırmalar Mərkəzinin sədri Samir Adgözəlli söylüyüb. Biz düşmənlə döyüşürük. Düşmənin qarşısında ideoloji müharibədə qalib gəlmək üçün QHT və media birləşib direniş göstərməlidir, deyə o əlavə edib. Mən bu məsələləri, bu təşkilatları araşdırıram. Bir-bir. Siz inanırsınız, bax burada mən bu təşkilatları, bax bu ofisdə, burada araşdırıram, burada mənim qeydlərim var, bütün tizmə qaralarım burada, maraqlanan adamlar gələ bilər. Bir-bir baxıram ki, bax bu təşkilat hansı təşkilatdır, böyük qrantlar verilənlər, bu hansı təşkilatdır. Bunların Facebook səhifəsinə baxıram, sosial şəbəkə səhifələrinə araşdırıram, bunların bir fəaliyyətləri harada var, harada yoxdur. Dostlardan soruşuram, QHT sektorunda olan uzun illərdir, bu yəni təşkilatları tanıyan dostlardan soruşuram və bir də ki, müəyyən informasiyalar da verilir. Yəni, Azər Quliyevin villası ilə bağlı, bilirəm də, indi siz hamı soruşur, onun, nətər deyirlər, onun villası olduğunu, yəni QHT sektorunda təşkilatlardan olub, bura gedən, gələn olubdur. Bilirsiniz necə indi? Maraqlı adamlar da və təbii ki, vardır. Amma məni maraqlandıran, məni maraqlandıran ölkəmin bugünkü vəziyyətdə QHT sektoru ilə bağlı yaranmış bu acınacaqlı durumdur. Bu, böyük bir eybəcərlikdir. Biz düşmənlə döyüşürük. Bilirsiniz, mən 2020-ci ildə vətən müharibəsinin qələbəsinin çalından sonra bir yazım var. 2020 noyabrın sonunda. Bunu hər dəfə deyirəm. Əsl müharibə indi başlayır. Bu ideoloji müharibədir. Biz düşmənin qabağında bu ideoloji müharibədə bizim vətəndaş cəmiyyəti sektorundan, media sektoru o qədər dirənişli olmalıdır ki, dirayətli olmalıdır ki, biz bunlara qalib gələ bilək. Başa düşürsünüz mənə demək istəyirəm. Sizin neçə dənə geri hökmə təşkilatınız var ki, bu günləri beynəlxalq müstəvidə ermənilərin qarşısında direniş göstərsin. Axı biz bunu, bu milyonları, bəs illər bu milyonlar hara xərclənibdir?